Bakıdan Yeni Zelandiyaya poçtla narkotik vasitə göndərilməsinin qarşısı alınıb. Hava nəqliyyatında Baş Gömrük İdarəsinin Bakı Kargo Terminalında beynəlxalq sürətli poçtdaşıma şirkəti vasitəsilə göndərilən bağlamaya baxış zamanı gömrük nəzarətindən gizlədilən 1 kilogramdan çox metamfetamin psixotrop maddəsi aşkar edilib. Faktla bağlı Cinayət Məcəlləsinin qaçaqmalçılıq və qanunsuz olaraq psixotrop maddələri əldə etmə, saxlama maddələri ilə cinayət işi başlanıb. Aparılan istintaq zamanı cinayəti törədən şəxs məsuliyyətə cəlb olunub. Onun barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq davam etdirilir.